Atamın mənə nəsihati verdiyi öyütdən, nəsihatdən ibrətlənib, qulağımda sırığı edib belə bir şeir yazdım ki: Övladım aldanıb şana şöhrətə, nə badə dostuna xəyanət eylə. Əgər dərdi olsa, hansısə kəsin dərdinə çare qıl, sələmət eylə. Çalış düşməyəsən arxa dayaqdan. Yaxşını yamanı izləqaraqdan düzgün ol. Sən ayrı haqqınla haqdan zalimlik etmə, ədalət et. Güçsüzü vurmağa cəsarət etmə. Güçsüzü vurmağa cəsarət etmə. Sən çirkin işlərə pis adət etmə. Pulun, lavarınla imarət etmə, namus qeylətindən imarət et. ərə kəmal olsun tövbədən qabaq özünə yer etmə növbədən qabaq Kərbəla, məşhəddən, Kəbədən qabaq kasıbı yoxsulu ziyarət eylə Nəfsini ram etmə şərət tamaha Şükürlə açılan bütün səbaha hər gün səcdə eylə uca Allah'a tut Allah etə inibadat eylə İnsan sonda qalır, tənha belədir. İnsan sonda qalır, tənha belədir. Aşiqlər azdırıb səhrə belədir. Yaralan günündən dünya belədir, mənası yoxdur, ha şikayət elə. Hələ ki dünyadan dərtdəcəksən. Hərdən bu dünyadan bəxt tutacaqsan. Sən hala zamana zud tutacaqsan, zaman nə çalacaq müşayyət elə. Gəl söz dinləmə, sən olacaq çətin. Düzgün ol, düz kimi ömr elə mətin. Sarvanlı, sırğa et ata nəsiyyətini, nəvadə unudub qəbahət elə. Nəvadə unudub qəbahət elə.